Dövlət Sərhəd Xidmətinin Yevlax şəhərində yerləşən hərbi hissəsində müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu Çavuş Nəbatəlizadə Ceyhun Şahin oğlu qeyri döyüş şəraitində vəfat edib. Bu barədə Qaynar TV-yə Dövlət Sərhəd Xidmətindən məlumat verilib. Dövlət Sərhəd Xidmətinin rəhbər vəzifəli şəxsləri hadisə yerinə izam olunublar. Hadisə ilə əlaqədar prokurorluq orqanlarının əməkdaşları ilə birlikdə araşdırma tədbirləri həyata keçirilir.